Amma Rövnaq Qabdayev oradan kənarlaşdırmaq o qədər də asan məsələ deyil. Və mən sizə deyim ki, bəlkə də planlaşdırılırdı ki, indiyə qədər bunu etsinlər. Çünki yeni struktur artıq ortalıqdadır, nizamnamədə dəyişikliklər var və prezident sərəncam verməlidir, idarə heyətinin üzvlərini təyin etməlidir, sədrini təyin etməlidir. Bu fərman gecikir, yəni bu sərəncam gecikir, daha doğrusu fərman var, sərəncam gecikir. Ona görə də mən düşünürəm ki, Soqarda yaxın zamanlarda bu dəyişikliklər baş verməlidir. Dəyişikliklər baş verməsə Soqar özü də batacaq, dövlət də batacaq. Yəni ki, bu il olmasa da bu gələn il baş verəcək. Gələn il olmasa o bir il baş verəcək. 2023-dən o tərəfə keçməyəcək. O ki, qaldı trollara. O trollar siz indi əvvəldən elan vermişdiniz. Hazırlaşıblar, tökülüblər bu kanala. O hər yandadırlar. Soqar, bilirsiniz, Soqar bu dəqiqə mühəndisə pul vermir. Soqar texnologa pul vermir. Soqar ixtisaslı kadrlara pul vermir. Amma trollara yaxşı ödəniş eləyir. Və yer gəlmişlər. Soqarın trolları başqa trollarla müqayisədə daha yaxşı alırlar. Ondan görə də çox fəaldırlar. Və hər yanda bizi izləyirlər. Mən məsələn, biz TV-də efirə çıxıram. Biz TV-də heç vaxt olmamışdı ki, hansısa bir verilişdə 500-dən çox şərh yazılsın. Amma Soqarla bağlı verilişlərin hamısında 500-dən çox şərhlər var. Çünki moderatorumuz deyir ki, artıq 400-dən yuxarı şərh yazılıb. Biz 20 dəqiqə deyil efirdəyik. Elədir, elədir. Bunlar aktivlər. Qoy işləsinlər, bizə xeyri var. Nə qədər çox troll gəlsə, o qədər də izləyici sayı artar. Trollara demək lazımdır. Bildiniz ki, Rövnə Abdullayevi göndərmək çətin məsələ deyil. Bu nəyə görə çətin məsələ deyil? Yəni, asan məsələ deyil, daha doğrusu, özür istəyirəm. Nəyə görə asan məsələ deyil? Yəni, İlham Əliyev onun və onun komandasının uzaqlaşdırılmasında niyə çətinlik çəkir? Bir şəbəkə mi yaradıblar, yoxsa başqa bir problem mi var? Soqar daxili şirkət deyil, yəni yerli şirkət deyil. Soqar artıq transmilli bir korporasiya çevrilibdir. Soqarın Türkiyədə, Soqarın da ki, digər ölkələrdə çox böyük sərmayələri var və bunun bir çoxu Soqarın rəhbəri Rövnaq Abdullayevin qohumları tərəfindən idarə olunur və rəsmi olaraq da onların adlarındadır. Yəni ki, burada ən çox adı hallanan biri Anar Əlizadədir. Hətta Anar Əlizadənin rəhbəri elədiyi bir çox şirkətlər, onun təsir elədiyi, yaratdığı bir çox şirkətlər Soqarla əməkdaşlıq, müttəfiqlik şəraitində, hasilatın pay bölüşü sazişlərində də iştirak ediblər. Yəni, bu vaxt aparan bir məsələdir. O Soqarın rəhbərinin kənarlaşdırılması sadəcə texniki məsələ deyil ki, prezident sərəncam verəcək, bu baş verəcək. Və bunun üçün, yəqin ki, həm də xaricdə olan Soqarın törəmə müəssisələri var, filialları var, Soqarın yaratdığı digərlərdəki şirkətlər var ki, o şirkətlərin yenidən rəsmiləşdirilməsi, mülkiyyətin bölüşdürülməsi prosesi getməlidir. Digər bir tərəfdən Soqarın rəhbəri Azərbaycanda hakimiyyət daxilində oliqarx kimi sayılır. Yəni, oliqarxlar müxtəlif olurlar. İqtisadi oliqarx var, siyasi oliqarx var, deyək ki, siyasi elitiyaya təsir eləmək gücünə malik olan nəzərdə tuturam. Bəyən bir mədəni oliqarxlar var. Bu Soqarın rəhbəri daha çox maliyyə, iqtisadi və siyasi elitanın içində olan bir oliqarxdır. Yəni ki, o başlarından fərqlidir. Deyək ki, bu günləri biz Misir Mərdanovu da oliqarx adlandıra bilərik. Amma Misir Mərdanov heç vaxt siyasi elitada səs vermə və təsir etmə imkanlarına malik olmayıbdır. Amma Ziya Məmmədov da Abdullayev, Rövnaq Abdullayev, yəni onlar Ziya Məmmədov, onlar hərəsi öz özlüyündə bir oliqarxdırlar. Amma oliqarxlar, yenə deyirəm, özləri də bölünür. Elə oliqarxlar var ki, maliyyə, iqtisadi məsələlərdə onlar fəaliyyət göstərirlər, amma siyasi elitiyə daxil deyirlər. Siyasi elitiyə deyəndə biraz yaxşı səslənir, belə elita sözü kübar mənada səslənir. Siyasi elitiyə deyəndə nəyə nəzərdə tuturam? Yəni ki, dövlətin o rəhbər heyəti var ki, orada müəyyən qərarların qəbulunda iştirak edirlər, qeyri-rəsmi. Yəni ki, o adamların siyasında olanlardan biri də Rövnaq Abdullayev. Rövnaq Abdullayev həm də siyasi elitanın siyasi oliqarxdır. Yalnız iqtisadi və maliyyə oliqarxı mağnatı deyil.